Salam, hər vaxtınız xeyir. Gözəl YouTube izləyiciləri, mən Maksud Mahmudov, həmişə kimisin qarşınızdayam. Əziz, ikinci Qarabağ savaşında qazilərimiz, bəzi şəhid ailələrimiz, bəzi qazilərimiz, Azərbaycanda doğrudan da mərd kişilər, mərd qardaşlar, mərd analar, mərd bacılar. Allah Taala bizim bu hakimiyyətin üzünü qara eləsin ki, sizlər imkansızlıq, sizlər balalarınıza çörək tapmaq üçün onun ucbatından sizlərdən qat-qat aşağı olan şərəfsizlərə bəzilərinizi ağız açırsınız. Mən yenə iki video göstərəcəm. Bəli, bir videonu bu yaxınlarda PAS TV-də, SEN TV-də, Diktator TV-də göstərdilər. Mən həmin üzdən rəqaları təhqir eləməyəcəm. Mən özümə söz vermişəm, biz kəskin söhüşlərlə açıq leksikondan yığışdırdım. Özümə söz verdim ki, istəmirəm. Amma xaiş eləm, əziz mənim həmin Instagramda gecələ həmin üzdanıraqlarla danışan, doğrudan da cəsarətli, döyüşdə erməni ilə üzrə gələn qardaşlarım, əskər balalarım, vallah onlarla danışmayın. Sizə iki video göstərəcəm və sonra davam edəcəm. Deməli, birinci, yəqin ki, bunu çox təqdir elədilər. Özünü xeyirxah göstərən tolikə, tarixə, tarixə deyəm, tolikə, bizim əskər balamızı necə izdivadçı eləyir? Dinlə verim sənə hədiyə. Cəmat lazım olsa, həmin o xəstə dili tutulan balıya hər şey alar. Kaş Bakıda olaydıq. Çünki bu qardaşlar görməmiş. iPhone 12-ni indi yox, iPhone 12-ni çoxdan görüblər. Kültəpəvə. Ay, şərəfsiz. Kültəpəvə, şərəfsiz. Sənin televiziya ekranına çıxardan televiziya rəhbərləri var. Qeyrətsiz danışdılar. Ayın birinəcə danışdım, bunu sənə biləcəm. Ayın birinəcə. Heç olmasa bir hədisin, yox disin, özümü dahi vur divara. As özümü, neyin misin elə? Danış. Əziz qardaşım, bu şərəfsiz tarixə xanı, qardaşımız indi ola bilər də, nervdəndir, cavan uşaqlardır da, 19-20 yaş. Yanlarında mənimi partlayıb, dili tutulub, hamımızda da ola bilər. Şərəfsiz, bəlkə iPhone 12-ni sən indi görürsən, amma kişilər var ki, balalarını ona elə promo Kitaydan çıxan günün bir həftə sonra balalarına çatdırırlar. Düşü, bu nədir külsənin başı var. Əziz izləyicilər, mən bugün söhüşləndirmişəm də danışmayacağım. Üzdənirəq də nə ilə danışır? Bu üzdənirəqdir. Bir adam ki, bir yerini saxlaya bilmir. Bir adam ki, bir yeri belə boşdur, oynayır. Hələlərini ağız açmayın. Sizə qurban olun. Mənim xalqım. Bəli, xalqımızdan da ağız açırlar yardımlar üçün. Bu hakimiyyətin məmur oğraşları var, beqeyrətləri. Siz görün, bu cəmaatı necə vaadar elədiniz ki, belə üzdənirəqlara yardım üçün ağız açırlar. Siz vaxtında uşaq pullarını, vaxtında pensiyaları, hər ki, 350 manədələr, 200 dollar. Pensiyanı buradan, işıq oradan, benzin oradan, qaz oradan qaldır. Xeyri nədir? Siz vaxtında qaldırsaydınız, belə üzdənirəqlara bizim cəhbədə sinəsini erməninin qabağına verən oğlanlarımız, qardaşlarımız ağız açmazdı. Görün, ay əz qardaşlarım, bu da ikinci bir videodur. Yəni, dəyərimi... Norbot dedi, sənə maya qoyan Cavidlərdir, şeyxlərdir və yaxud hansı həclərdir, hansı aliqaqlardır. Ola bir gedən, heç olsa xanıma maya qoyun da. Bu nədir? Bu nədir belələrinə maya qoyursunuz? Həmin bu açılar sandıq töklər, düz deyil də, oca bu gözü şantaja keçir. Ay Cavidlər, ay şeytan şükürlər, ay buna qoyan... Maya qoyan imkanlı olanlar, siz neyinirsiniz? Siz haravızdan fikirləşirsiniz? Ama bu nədə, buna
Yenə deyirəm, sevirəm da. Bu bir yeri adamı durar. Bu adam gecə yuxusuna girsə, adam qorxar. Beləsinin tarixə kimi, bu bayrama kimi adamların şəkilini çəkdirib, evdə varenyalara vurmaq lazımdır ki, uşaq gedib oradan qoxsun bunları görəndə. Ala bunlara maya qoyursunuz. Bunlar tör-tökündüdür, bunlar perpetuxdur. Bunlar kimdirlər? Siz neyiniz buna maya qoyanlar? Cavidlər, şeyxlər, mən nə bilim, bu məmurlar. Çünki özünüzün də bir növü. Desiniz ki, siz Azərbaycanı yalnız ki, bilmirsiniz neyiniyəsiniz də. Meylimizi belə deyərdim, yenə bir söz sevmişsən. Belə perpetuxlara gözünüz dikmisiniz. Əziz mənim qardaşlarım, əziz döyüşkən balalarım, sizə qurban olum. Bu Instagram yaradan Allah evini yıxsın. Gecələr çıxırsınız, bunlarla danışırsınız. Sizin o zəhmətiniz var, deyir ki, qoyun başı var. Halbuki de kişi sözüdür, kül qoyun başı var. Halbuki siz səngəllərdə erməni ilə üz-üzə gəlmişsiniz. Erməninin əli ilə boğub öldürən olub, bıçağı ilə boğub öldürən olub. Belə tör-töküntüyə, belə üzlənir aralara, belə petuxlara ağız açmayın, çıxmayın. Gördünüz? Bayram nurlu. Halbuki efillərdə ağlayırdılar. Görürsünüz nə edirlər? Mən bunların heç birini sevmirəm. Daha bunların nəyini söyləsən? Bunlarla qutardıq. Əsas məsələmiz bizim bu nazirlər, bu hakimiyyətin başında duranlarla bizim qırğınımız olmalıdır ki, bunların ayağı yer alır. Bunlar üçün qara oje PR olur. Bunlar reklam olurlar. Dayı da geylərin sayı artacaq. Görünüzü qalxdılar. Ağız açmayın. Duz çörəyi yiyin, ağız açmayın, əziz qardaşlarım. Əziz bəzi şəhid ailələri, bəzi qazilərimiz, bəzi Azərbaycan xalqın belə mundallara ağız açmayın. Mən sizə söz verirəm ki, nə qədər ki, bunlar məni tutub aparmayıblar, nə qədər ki, bunlar məni öldürməyiblər. Mənim öz kanalım var, Maqsudla Tetatet. Mən ancaq və ancaq hər bir izləyicinin faktiki belə yox. Ona qarşı olan haqsızlığı istəyir prezidentdən tutmuş, istəyir balaca Jack Müdürünə kimi açıb işıqlandıracam. Özə bir dəfə yox, girin Maqsudla Tetatet. Bir dəfə yox, o yerini yetməyincə hər gün həmin məmuru yıxıb sürüyəcəm. Yoxsa belə petuxlar, petuxlar da ağız açmayın, sizə qurban olum. Nə probleminiz varsa çıxın efirdən mənə deyin, mən həmin nazirliyə gündə vurasam, sağdan soldan. Bax, bunu demək istəyirdim. Mənim iqid qardaşlarım, Toliklər və Nurlular Kamil, mən səni bunların sırasına qatmıram, amma bunlarla çıxırsan, bunlarla çıxandan sonra deyir, dostum kimdir, deyim sən kimsən. İndi gördün kimlərdir. Ağız açmayın bunlara. Vəssalam, mənim sözüm bu. Gecəyiz xeyrə qalsın. Sağ olun.